Altay maralları bir neçə ildir ki, Şəmkirin Çənlibel kəndi ərazisində bəslənir. İri buynuzları ilə diqqət çəkən bu marallardan bala da alınıb. Yerli iqlimə uyğunlaşan maralların saxlandığı məkan isə ildən ilə turistlərin diqqətini çəkir. Qarlı dağ yamacında yaşayan marallar isə çox maraqlı ritual əsasında insanlara yaxınlaşır. Qarlı dağ yolları ilə irəlilədikcə gözlər dağ yamaclarında maralları axtarır. Lakin bu maralları görmək elə də asan deyil. Altay maralları Şəmkirin dəniz səviyyəsindən 1400 metr hündürlükdə yerləşən Çənlibel kəndini 3 ildən çoxdur ki, özlərinə məskən seçib. Burada yaradılan maral bağı onların indi cənnətinə çevrilib. Burada otlayır, su içir, gəzir və çoxalırlar. İqlimə də artıq uyğunlaşıblar. İnsanlar Çənlibelə, maralların məskəninə çevrilən bu dağlıq ərazilərə onları görmək üçün gəlirlər. Yayda maralları görməyin elə də asan olmadığını deyən kənd sakinləri bunu yayda qidanın çox olması ilə əlaqələndirir. Qışda isə bu gözəl təbiət canlıları demək olar ki, əllə bəslənir. Marallar yemləməyə xüsusi ritual vasitəsilə çağırılır. Belə ki, dəmir parçaları bir-birinə vurmaqla çıxan səs sürünü yeməyə səsləyir. Xeyli vaxtdır ki, bu üsula vərdiş edən marallar indi demək olar ki, insanlardan da çəkinmir. Rahatca insan əlindən yem də yeyirlər. Buynuzları olanlar isə erkək marallardır. Altay maralları burada olandan turistlərin axını da çoxalıb. Qışda hava soyuq olduğu üçün az gələn olsa da, yayda turistlərin sayı da artır. Əslində isə maralları yaxından görmək, hətta onlara toxunmaq qışda onların yem ehtiyatının az olduğu vaxtda çox olur. Çənlibel bələdiyyəsinə daxil olan meşə ərazisindəki 50 hektarda Rusiyanın Altay vilayətindən gətirilən marallar olan ərazidə yaxın gələcəkdə ailəvi istirahət üçün xüsusi otaqlar tikiləcək ki, burada gecələmək də mümkün olsun. Şəmkir rayon Çənlibel kənd sakini Əliyev Babək Ənvəroğlu. Ekoturizmin inkişaf etdirmək üçün kənd yerlərində yeni iş yerlərinin yaradılması, əhalinin rifah halının yüksəldilməsi və bura turistlərin cəlb edilməsi məqsədindən gətmiş. Burada əsasən demək olar ki, gətirəndən getdikcə tələbat, insanlarda maraq artır, gəlirlər tez-tez, turistlərimiz gəlir, kamplar gəlir məsələn. Gəlirlər burada günlərlə istirahət edirlər, həm gəzirlər, həm maraqlanırlar. Bu da kənddə əhalinin rifah halının yaxşılaşmasına səbəb olur. Burada müəyyən kənd məhsullarının satılmasında əhalinin müəyyən ehtiyacların ödənilməsinə təsir böyük olur. Bura əsas tələbat o vaxt olur ki, əsas may ayından başlayır, yazın gəlişinə qədər. Hər yan gözəlləşir, yaşıllaşır, təbiət gözəlləşir. Getdikcə baxırsan ki, yaz ayından başlayır, düz payız havalar soyuyana kimi insanların burada demək olar ki, gündən günə sayı artır, maraq artır, gəlirlər, maraqlanırlar. O da bizdə də elə bir şərait getdikcə yaxşılaşır. Bununla əlaqədar yeni-yeni layihələrimiz var burada. Elə bir kotejlər hazırlanmalıdır. Yaxşı xidmət göstərmək üçün müəyyən işlər görüləcək ki, daha da getdikcə turistlərin sayı artsın burada. Bizim bu yerləşdiyimiz ərazi hal-hazırda durduğumuz yer dəniz səviyyəsində 1400 metr yüksəklikdə yerləşir. Bu yollarımızın tələbat artdıqca getdikcə bu yollar təmir olunacaq, yaxşılaşdırılacaq və burada gedib gələn turistlər əziyyət çəkməməsi üçün bütün şəraitlər təşkil olunacaqdır. 2 il qəşək 2 il nəsə biraz uyğunlaşma çətin oldu. 2 ildən sonra bala verdilər. Yem adi təbii ot yeyirlər. Bir də yem veririk də. Qış vaxtı onlara yem veririk. Qəbul edirlər. Bəli. Buğda, arpa buğda yemlərini xoşlayırlar. Bunların elə bir cinsində o var ki, yalnız erkəklərdə buynuz olur. Ki cinslərdə olmurlar. Qar nə qədər çox yağsa marallar üçün o qədər əlverişlidir, çünki onlar onu sevir. Bunlar əsas soyuğa davamlı heyvanlar olduğu üçün qarı sevirlər.